təmir tutulmağın əlbəttə ki bilirdi. Çünki Almaniyadan gələn 4 siyasi mühacirlər hərəsi ayrı-ayrı vaxtlarda narkotik ittihamı ilə tutuldular və Samir bunların hamısını bildirdi ki, yəni bu məni də gözləyir. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şam Emin sizinləyəm. Qonağım isə Almaniyadan deportasiya olunan və hazırda həbsdə olan Samir Aşurovun həyat yoldaşı Nuranə Aşurovadır. Nuranə xanım, xoş gördük sizi. Nuranə xanım, həyat yoldaşınızın həbsinlə əlaqədar fikirlərinizi eşitmək istəyərdik. Həyat yoldaşınızı niyə həbs etdilər? Mən Samir Aşurovun Nuranə Aşurovayam. Bəli, Samir Aşurovu ona görə həbs etdilər ki, Samirin siyasi baxışına görə, çünki Samir burada da öz fəaliyyətini də, yəni davam elətdirirdi. Almaniyada da, yəni bütün aksiyalarda siyasi məhbuslara azadlıq, yəni şuarı altında bütün aksiyalara, yəni yüksək səviyyədə iştirak edib. Və Samir Aşurov bizi deport eləyəndən sonra 29 martda biz deport olunduq və 31 martda Samiri baş prokurorluğa çağırdılar və çağırandan sonra Samiri saxta sənədlər düzəldərək mühacirə adamlar göndərməklə ittiham elədilər və Samir orada söylədi ki, mənə elə bir adam adları dedilər ki, mən həqiqətən onları tanımıram və Samir 3 saat dindirildikdən sonra Samiri yəni buraxıblar. Təbii ki, Samir ora öz vəkili ilə getmişdi, Bəhruz Bayramovla getmişdi və mətbuat işçilərlə getmişdi. Samir çıxandan sonra da baş prokurorluqdan müsahibə verdi. Bəli, Samir tutulmağını əlbəttə ki bilirdi. Çünki Almaniyadan gələn 4 siyasi mühacirlər hərəsi ayrı-ayrı vaxtlarda narkotik ittihamı ilə tutuldular və Samir bunların hamısını bildirdi ki, yəni bu yəni məni də gözləyir, mənim də tutulmam an məsələsidir. Əlbəttə ki, Samir nə narkobaron deyil, nə cinayətkar deyil. Yəni sadə bir sözün deyən azad bir insandır. Və nəhayət aprel ayının 19-u bunların qurduqları qurama əlbəttə ki həyata keçdi. Samir evə gələrkən tanımadığı şəxs bunun üzərinə yürüyüb və Samiri da yəni münaqişə yaratmaq istəyib, əslində oyun qurublar. Samir dedi, mən bunun əlindən çıxdım. Qaçarkən deyir, bunların quramaları deyir, tam istədikləri şəkildə olmadı. Çünki deyir, o məni arxamca düşürdü və deyir, mən polis dedim. Dedi, polislər sanki yəni bu şey necə deyim, hazırlanmış bir şəkildə yəni artıq dedi, polislər sırazı çıxdılar və deyir, mən deyir, bildim ki məni tutacaqlar. Deyir, söylədim ki bilirəm, cibimə narkotika qoyacaqsınız, yəni məni başqa şeylərdə ittiham eləyəcəksiniz və Samir dedi ki, mənim qolumu qaldırdılar yuxarı, sağ cibimə bıçaq atdılar və deyir, mən əlimi deyir, çəkdim, bıçağı deyir, tulladım və deyir, təzdən getdilər o bıçağı gətirib mənim sol cibimə atdılar və əlimi qandaladılar. Aparıblar Nizami rayon 24-cü bölməyə, Samiri orada təziklər göstəriblər, döyüblər Samiri, hətta onun gicgəh nahiyyəsində, bir də sinəsində sıyrıq izləri vardı. Bunu da güya bunların quramalarında belə idi ki, güya münaqişə yaranan moment olub. Bəli, mən orada müstəntiqə sual verdim ki, əgər bu bu 4 ildə burada yaşamırsa, bunun heç bir məhkumluğu olmayıb, yəni siyasi fəallığından əlavə, bu 4 il burada yaşamır, bu insanla necə yəni münaqişə yarana bilər ki, bunun düşmənçiliyi varsa, yəni bu əgər bunu həqiqətən də bıçaqlayıbsa, niyə bıçaqlayıb bu insan durub gözləməlidir polis gəlsin? Yəni sonra Samir dedi ki, mən 24-cü bölməyə apardılar və saat 3-ə qalmış idi və sonra mən deyir, bildim ki, mənə məlum oldu ki, mən bölmədə ola-ola mən tanımadığım adama xəsarət getirmişim. Hansısa partiyanın üzvüdür mü Samir Aşurov xanım? Samir, bəli, əvvəl Real Partiyasının üzvü idi və sonra o Real Partiyasının üzvülüyündən çıxdı və o tək fəaliyyət göstərir. Yəni, hesab edirsiniz ki, siyasi baxışlarına görə həbs olunur? Bəli, təbii ki, yəni Samirin siyasi baxışlarına görə, çünki Almaniyada olarkən ona bir çox təhdidlər edirdilər. Tofiq Yaqublu azlıq aksiyasında keçirdəndə Samir orada təziklər eləmişdilər. Səni öldürərik, Almaniya böyük bir yerdir, bu
qədər meşəlik var, apararıq səni elə bir yerdə, yəni qanunu itirərik ki, sən yəni ki, səni heç kəs tapa bilməz. Hətta uşaqlarımla belə onu hədələmişdilər. Və Samir söyləmişdi ki, mən mübarizəmi sonuna qədər davam elətdirəcəm. Yəni bunun sonunda ölüm belə olsa, yəni mən mübarizəmdən yəni vazgeçməyəcəm. Siz də yoldaşınızla bir yerdə Almaniyadan deportasiya olunmuşsunuz yoxsa? Bəli, bəli, biz bir yerdə deportasiya olunmuşuq. Bəli. Hazırda vəziyyətiniz necədir? Ailə durumunuz, yoldaşınız həbs olunub, özünüz işləyirsinizmi? Hətta Almaniyadan bura gələrkən də bizim yəni imkanımız olmadı özümüzdən nəsə gətirməyə. Elə bir ki, elə moment gəldilər, hətta bizim Almaniyada pulumuz da oğurlandı. Yəni gəldik, düşdük bura, Samir həbs olunandan sonra da yəni maddi cəhətdən bəli biraz yəni sıxıntılar ola bilər, amma yenə də çox sağ olsun Samirin dostları ilə, yəni lazımı qədər, lazımı miqdarda yəni köməklərin edirlər, yəni çox sağ olsunlar. Hüquqlarını müdafiə edən vəkili var mı Samir bəy? Bəli, Samirin kim müdafiə edir? Elçin Sadıqov. İş nə yerdədir? Hazırda proses gedirmi? Hələ ki bəli, istintaq gedir. Yəni hələ heç bir şey yoxdur. Elçin Sadıqov yəni Samir tutularkən məhkəmə oldu, sonra apellyasiyada irəli sürüldü, iddia irəli sürüldü ki, Samir Aşurovun yəni 2 illik yəni ev dustaqlığına bağlı və əlbəttə ki, bunu apellyasiya məhkəməsi rədd elədi. Yəni hələ ki istintaq gedir. Heç bir şey məlum deyil. Hansı maddə ilə cinayətdə suçlayırlar? Samir 126.2.4 maddəsi ilə. Ola bilər maddəni səhv deyə bilərəm. Biraz həyəcanlıyam. Əvvəl 126.1 maddəsi ilə yəni tutmuşdular. Demişdilər ki, gündür xəsarət yetirib və sonra Samiri məhkəməsi olandan sonra maddəni ağırlaşdırdılar. 6 ildən 12 ilə kimi yəni hökm oluna bilər. Görüş ala bilirsinizmi yoldaşınızla? Bəli, görüş alıram, gedirəm, görüşürəm və onun səhhətində yəni çox narahatam. Bazar günü mən onunla görüşmüşdüm. Ondan yəni mən görüşməmişdim 2 gün əvvəl Samirin səhhətində problemlər olub. O nəfəs almaqda çətinlik çəkir. Yəni çox müsahibələndim demişəm. Samirin ürək problemi var. O Almaniyada ürək əməliyyatı keçirib. Və onun həm şəkərdir, həm nəfəs darlığı var. Dedi, kameranın bir belə balaca pəncərə olan yerini bağladılar. Dedi, elə bir yerdəyəm ki, yəni kamerada olan bir hava gələn yeri mən görmürəm də. Yəni, çıxıb ora nəfəs ala bilmirəm. Dedi, özümü pis hiss elədim və üstünə həkim gəlib, sonra həkim baxıb ona. Yəni belə də mən o soruşdum, necəsən? Dedi, yaxşıyam, amma əslində yəni o qədər də yaxşı olduğum, yəni mən hiss edə yaxşı olduğum, yəni mənə bir uza vermirdik. Yəni amma mən hiss edirdim ki, yəni onda yəni nəsə yaxşı getməyən şeylər var. Qeyd etdiniz ki, əvvəl işgəncə veriblər. Hazırda işgəncə hallar var mı yoxsa? Xeyr, Samir ilk dəfə, yəni təzə gedəndə, yəni Şubalana gedəndə ona fiziki, yəni belə təziklər olub. Və bu mənə dedi və mən də bunu bildirdim ki, yəni Samirə təziklər olub və indi mən hər dəfə soruşuram ki, Samir sənin üçün necə bir təzik var mı? Dedi, yox, hər şey yaxşıdır. Amma bircə onu bildirim ki, Samirin 2 dəfə danışma haqqı olmalıdır. Olduğu halda Samir həftədə 1 dəfə danışır. Yəni evdən 1 dəfə. Telefonla yəni? Bəli, bəli, telefon danışıdır. O 2-ci, 4-cü günü normalda danışmalıdır. Amma o təkcə 1 dəfə danışır. Amma mən bilirəm ki, bunun danışma haqqı 2 dəfədir. Yəni bunun üçün də mən müraciət eləmişəm. Almaniyadan deportasiya olunduğu üçün Azərbaycanda, Bakı şəhərində daha doğrusu yerləşən Almaniya səfirliyinə müraciət etmişsiniz mi? Bir etirazınızı bildirmişsiniz mi? Bəli, bəli. Samir tutulmamışdan öncə biz yazılı surətdə Alman səfirliyinə getdik. Samir orada 4 nəfərin adını qeyd eləmişdi və orada bildirdi ki, 5-ci adam mən ola bilərəm. Hətta o qeydiyyat şöbəsində oturan da, yəni adamlar da dedilər ki, sən hardan bilirsən tutulma? Samir dedi, mənim tutulma məsələm, yəni an məsələsidir. Yəni məni bu gün də tutmasalar, sabah tutar, amma tutacaqlar. Və sonra Samir tutulduqdan sonra mən ora müraciət etdim. 2 dəfə müraciət etmişəm, zəng də eləmişəm.
Orada mən elə gedəndə dedim ki, bax mən keçən dəfə yoldaşımla gəlmişəm, indi yoldaşım yoxdur. Onlar dedi, hə, biz Samirin tutulmağını bilirik. Və sonra mən Almanya səfirliyinin bir nümayəndəsi, tibbi polis formasında, heç mən bilmədim kim idi o. Mən ona hər şeyi başa saldım və ona dedim ki, biz Almanya'dan deport olunarkən bizə söylədilər ki, nə probleminiz varsa Alman səfirliyinə müraciət edin. Yəni siz bizim işimizə baxmırsınız. Yəni bizim iki məhkəməmiz oldu Almaniyada. Biz orada söylədik ki, Samirin Azərbaycanda yəni ciddi təhlükələri var. Yəni təhlükəsi böyükdür. Onlar söylədilər ki, Azərbaycan demokratik ölkədir. Azərbaycanda söz azadlığı var. Sən partiya üzvü deyilsən, sən böyük bir lider deyilsən. Yəni sənin bu kiçicik fəaliyyətinlə bağlı səni Azərbaycanda heç bir təhlükə gözləməyəcək. Və biz deport olunanda Münxen aeroportuna bizi gətirdilər. Orada yenə də polislər əhatəsində təbii ki, Samirin çünki əlin qolu bağlayıb gətirmişdilər. Orada Samir söylədi ki, mən Azərbaycana gedərəmsə məni tutacaqlar, təhlükəm var. Orada polislərin bölgü deyək də Münxen aeroportunda o dedi ki, sənin heç bir problemi yoxdur. Heç bir də yəni maneçilik yoxdur. Mən özüm cavabdehəm sizə, sizi Azərbaycana təhvil verəcəm. Həqiqətən də mənim yanımda bir polis, Samirin yanında iki polis və bizim uşaqların yanında bir polis. Yəni polis müşahidəsinə gəldik Azərbaycana. Hə, o sonra bizə dedi ki, o da dedi bizə, probleminiz olarsa, şikayətiniz olarsa, hər hansı bir təhlükə hiss edərsinizsə, bizim Azərbaycanda Alman səfirliyimiz var, ora müraciət edin. Və təbii ki, mən bu eyni mənə deyilən sözləri mən o Alman səfirliyində bildirdim. O mənə söylədi ki, biz bunun üçün məsuliyyət daşımırıq. Biz yəni siz Alman vətəndaşı deyilsiniz. Siz deport olunduğunuz quruma yəni müraciət edin. Təbii ki, mən deport olduğum bank deyilən Digidur bankına e-mail vasitəsilə göndərdim. Onlar söylədilər ki, əgər sizin cavabınız bir mənalı şəkildə, yəni tək tərəfli göndərilsə, siz yenidən Avropa Məhkəməsinə müraciət edərsiniz. Və o da orada bildirdi ki, sizə Alman səfirliyi kömək edəcək. Yəni, mən bunları söylədim və təbii ki, onlar bizim müraciətimizə baxmadılar. Sonra bir xanım aşağı düşdü, Alman səfirliyi, mən bilmədim, bu xanım kim idi. O mənə söylədi, o heç qoymadı Almanda, yəni səfirliyin nümayəndəsi mənə çox ünsiyyətli olsun. Başladı mənə söylədi ki, xanım, sən burada gəlməklə vaxt itirirsən, sənin işinə baxmayacaqlar. Biz, mən hətta orada söylədim ki, mənim uşaqlarım da, mənim də həyatım təhlükədədir. Yəni biz hər an izlənirik, hər an arxamıza gəlirlər. O dedi ki, sən bunun üçün bura yox, yəni başqa qurumlara gedə biləcəksən. Yəni burada bir sözlə dedi ki, sən burada vaxt itirmə. Və məni yola saldılar, getdi və ondan sonra gördüm ki, bunun heç bir müsbət yəni tərəfi yoxdur. Və biz dünənlərim Almanya səfirliyi qarşısında sivil qaydada aksiya keçirtmək istədik və təbii ki, polislər bunu bizə imkan vermədilər. Pünhan Kərimlinin atası mən, deport olunmuşlardan. Yəni biz sözümüzü dedik, Pünhan Kərimlinin atasına hətta təsiblər oldu. Yəni bizim heç bəyənnaməmizi qoymadılar oxumağa. Hətta uşaqların əlindən, mənim əlimdən, o digər xanımın əlindən şəkilləri aldılar, cırdılar və bizi səfirliyin önündən uzaqlaşdırdılar. Məhkəmənin gedişindən ədalətli qərar gözləyirsinizmi həyat yoldaşınızla bağlı? İnşallah, ümid edirəm ki, ədalətli qərar verərlər. Çox sağ olun, təşəkkür edirəm.